Salam dostlar, hər vaxtınız xeyirli olsun. Bu isə Xırdalan şəhərində Sultan restoranı yaxınlığında belə bir iki otaqlı mənzil çəkib təqdim eləməyə gəlmişəm. Mənzilimiz təmirlidir, bütün əşyaları ilə birgə satılır, həm də evin kupçası var. Deməli 9 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Gördüyünüz qapı mənzilimizin giriş qapısıdır. Burada yerləşir sanuzerimiz. Mənzilə daxil olduqda belə bir dəhliz qarşılayır bizi. Burada solda mətbəximiz. Gördüyünüz yer isti döşəmə olunub. Buradan belə bir eyvanı var. Kupçalı mənzildir. Mənzilimizin yataq otağıdır. Burada yerləşir mənzilimizin qonaq otağı. İki otaqlı 9 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Ümumi sahəsi 57 kvadratdan ibarətdir. Kupçalıdır. Starter qiymət 95 min manatdır. Real müştəriyə endirim olunacaq. Bu evlə bağlı məlumat əldə etmək istəsəniz bizimlə əlaqə saxlayın, ətraflı məlumat verək. Hələlik bu qədər. Sağ olun, salamat qalın.